Bismillahirrahmanirrahim. Salam, Allah'ın salavat ve salamı sizlere olsun, hörmətli tamaşaçılarımız, hörmətli Müslüm Media izleyiciləri. Xoşudur hər biriniz inşallah. Bugün elə bir şəxsin haqqında söhbət açmaq istəyirik ki, sözün həqiqi mənasında İslam dünyasında və xüsusilə də Şiyə aləmində onun adına tez-tez rast gəlirik. Və hər birimiz onun ziyarətinə gedir və onu ziyarət edir və ondan müəyyən hacətlərimizi diləyirik. Belə ki, haqqında söhbət açmaq istədiyimiz şəxs İmam Rıza əleyhissalamın bacısı kimi tanıdığımız və Mübarək məqbərəsi, Mübarək qəbri Qum şəhərində olan Məsumə Sələmullah əleyhadır. Bilirsiniz, biz görürük ki, insanlar dünyanın müxtəlif yerlərindən Əhl-i Beyt sevərlər, dəstə-dəstə gəlirlər və İmam Rıza əleyhissalamın ziyarətinə gedərkən elə nədir? Həzrəti Məsuməni də ziyarət edirlər. Ancaq biz görürük ki, Həzrəti Məsumə haqqında indiyənə qədər kifayət qədər nədir, məlumat və bilgi cəmiyyətimizə çatdırılmayıbdır. Və bizlər də bu günlər o xanımın vəfat günlərinə təsadüf etdiyinə görə onun haqqında bir qədər müfəssəl veriliş hazırlamağa çalışdıq və inşallah bugünkü verilişimizdə çalışacaq ki, o xanımın haqqında bir qədər ətraflı sizlərə məlumat vermiş olaq və bu xüsusu təmin etmək üçün studiyamızda çox hörmətli alimi qonağımızı dəvət etmişik. Belə ki, studiyamızın bugünkü qonağı hörmətli dəyərli alimimiz Hüccət İnsan Vəli Müslimin Hacı Davud Zari ağadır. İnşallah bugün o ağanın da nədir? Həzrəti Məsumə Sələmullah əleyhə haqqında müəyyən geniş izahatlarından, geniş məlumatlarından belə istifadə edəcək. Hoş gəlmişsiniz Hacı. Sizə təşəkkür edirik ki, bir daha bizim dəvətimizi qəbul elədiniz və bizim verilişimizə qatıldınız. İnşallah Həzrəti Məsumə Sələmullah əleyhanın vəfatı ilə əlaqədar sizə və ümumiyyətlə İmam Zaman əleyhissalam başda olmaqla bütün dünya müsəlmanlarına bu günü təsliyyət ərz edirik. Başınız sağ olsun inşallah. Və istəyərdim ilk öncə belə bir sual sizə ünvanlayam ki, bax, əvvəllər biz də qeyd etdiyimiz kimi insanlar dəstə-dəstə dünyanın müxtəlif yerlərindən Həzrəti Məsumə Sələmullah əleyhanı nədir ziyarət edirlər. İmam Rıza əleyhissalamın ziyarətinə gedərkən elə onu da ziyarət edirlər. Ancaq məncə çox az bilgi cəmiyyətimizə çatdırılıbdır bu haqda ki, Həzrəti Məsumə kimdir? Yəni, insanlar yalnız və o qədər bilirlər ki, məncə əksər insanlar bu qədər bilir ki, İmam Rıza əleyhissalamın bacısı, yəni bu qədər. Ancaq biz istəyərdik bir qədər ətraflı məlumat verəsəniz tamaşaçılarımıza ki, kimdir Həzrəti Məsumə sələmullah əleyhi? Bismillahirrahmanirrahim. Mən də həm sənə salam deyirəm, həm möhtərəm tamaşaçılarımızı ki, bu bənamiyə tamaşa edirlər və mən də öz növbəmə təsliyyət deyirəm. İki dünyanın birisi Həzrəti Fatıməyi Məsuməni və Allah nə istəyirik ki, bu məclisimizi və bu çıxışımızı gözəl vəziyyətində inşallah qəbul edəsin. Bizim əqidəmiz budur ki, hər şeyin əsası biz deyirik mərifətdir, tanımaqdır. Əgər insanın ibadəti, ziyarəti, hər əməli istəyir, biraz dərinli ola və dəyərli ola, gerək o əmələ, o ziyarəti gerək mərifəti ola. İmamlarımızın ziyarətində, xüsusən Seyyid-i Şəhədə Aleyhisselamın, İmam-ı Zəhə Aleyhisselamın, əksəriyyəti imamlarımıza vəqti o əcr deyilir ki, məsələn, bu ziyarət eləyəsən, bu qədər əcr var, bir kələmə təkrar olur. Arifən bi haqqı, arifən bi haqqı, ha. Sən gələk tanıyasən. Əgər insan tanıdı, məhəbbəti çoxalar. Əgər məhəbbət çoxaldı, əməl gözəl olar. Əgər bir insan görürsən ki, əməli yoxdur, Allahın dərqahına, ya əhl-i beytinə əlaqəsi azdır, çünki məhəbbəti azdır. Və səbəbi budur ki, mərifəti azdır, tanımır. İnsana gəl tanıya, hər şey düzələr. Və Həzrəti Fatıməyi Məsumə də elə eyni həmin sözdür ki, ziyarətində deyiblər ki, arifən bi haqqı, ha. Sən gəl gedirsən ziyarət, gəl tanıyasan bu kimdir. Onun üçün inşallah mən də bir müxtəsər
məlumat Hazreti Fatıma ismi haqqında inşallah möhtərəm tamaşaçılara da deyərəm ki inşallah mələfətimiz çoxalsın və inşallah əməlimizdən işə çoxalsın. Bəli. Buyur. Həzrətin əsli adı ki Fatimədir. Necə ki anası Peyğəmbərin qızı Fatimə idi. Bu da adı gözəl adı Fatimədir. Və Məsumə ləqəbidir. İmam Cavad əleyhissalam bir hədisdə bu ləqəbi əta elədi əmməsinə, bibisinə ki hər kəs məsuməni qumdə ziyarət eləyə, Allah ona əcrin cənnət qərar verər. Həzrəti Fatimə-i Məsumə xob, imamızların bacısıdır və Musa ibn Cəfərin çox qızı var idi və oğlanları var idi. Amma İmam Rıza ilə Həzrəti Məsumənin bir gözəl münasibətləri var idi. Anaları biri idi. Anası deyirlər Nəcmiymiş ki, İmam Rıza anasının adı Nəcmi idi. 173-cü ildə bu bibimiz dünyaya gəldi və 201-ci ildə həyatın dəyişdi. Və 28 il bu dünyada yaşadı və Mədinədə dünyaya gəldi və müqəddəs topraqda, yəni qumda həyatın dəyişdi və dəfn oldu. Yəni, üzr istəyirəm, acı. Eyni atadan və eyni anadan idilər. Bəli, bəli. Anaları biri idi və ataları da ki, xoq, bəllidir ki, biri idi, bəli. Və Həzrəti Məsumə əgər bu məqama yetişibdi və bu həddə insanlar onu istəyirlər, səbəbi bu deyildi ki, Musa ibn Cəfərin qızı idi, ya İmam Rızanın bacısı idi. Xob, İmam Musa ibn Cəfərin çox oğlanları və qızları var idi. İmam Rızanın çox qardaşları və bacıları var idi. Səbəb fəqət bu deyildi ki, İmam Rızadə idi. İmamın oğladı idi. Həzrəti Məsumənin həm elmi cəhətindən bir yüksək məqamı vardı və həm mənəvi cəhətindən, həqiqətən öz həyatında bir ləhzə ibadətdən uzaq düşmədi. Hər fürsətdə Allahın ibadətinə məşğul idi. Və bu cəhət ki, o hər nə ki insan Allaha yaxınlaşə, insanlar ona məhəbbətləri çoxalar. Deyilə, hər kəs istəyir bir dəyər tapa, gələ Allaha yaxınlaşə, gələ Əhl-i Beytə yaxınlaşə. Və Həzrəti Məsumə də bu cəhətdən ki, həm İmamın bacısı idi, həm imamın oğladı idi və o tərəfdən də özü əhli ibadət idi, əhli elm idi. Elmi cəhətdən, ibadət cəhətdən çox güclü idi ki, inşallah bir iki dən hədisdə bu haqda inşallah ərz edəcəm inşallah. Həzrəti Məsumənin haqqında xob, çox sözlər deyilibdi. Amma əsası sözlər o sözlər idi ki, imamı məsum deyibdi. Bizə istəyirək, əgər bir kəsin məqamın və fəzilətin yaxşı başa düşək, gələk bir vaxt məsum bunun təsdiq eləyib ya eləməyibdir. Çox bəzi sifətlər var, xüsusiyyətlər var ki, imam təsdiq edir. Sən hər kəsdə görürsən, imam deyir, məsələn, təqva yaxşıdır, hər kəsdə görürsən, deyirsən, xub, bu da imamın sözünə əməl edibdir. Amma bəzi imamlar bir şəxsin adını gətiriblər. Yəni, bir əhəmiyyətli şəxsiyyətli ki, dünyaya gəlməmiş 10 il ya 20 il ondan qabaq bir məsum xəbər verir ki, bu dünyaya bu cürə insan gələcək. Harada dəfn olacaq? Adı nədir? Məqamı nədir? Qiyamətdə nə məqamı var? Xob, bu adlı şəxsiyyət deyil. Hələ mən əgər fırsat olsa, neçədən hədis qırdınızı mən təzirəm. Səbəb, bax, bu, siz ki, üzr istəyirəm, müdaxilə edirəm. Əvvəldə qeyd etdiniz ki, İmam Qazım əleyhissalamın yəni evladları çox idi. Bəs nəyə görə məhz Həzrəti Məsumə? Nəyə görə onun haqqında məhz bu qədər hədislər qeyd olunubdur? Bunun xüsusi bir səbəbi varmı, yoxsa belə? Səbəb ərz elədim də ki, bir bəzi səbəblər bizim əsbab nəsəbidir. İmamın oğladıdır, imamın bacısıdır. Amma ondan əhəmiyyətli o zati məqamı ki, özündə vardır, mənəviyyəti.
Yo hərəkəti ki imamət yolunda o addım ki atıbdı. O fəqət bir imamıza dedi ki hərəkət elədi. Gəldi imamın imamətinə, rəhbərçiliyinə təqviyyət eləyə. Yəni bir hicrət elədi. Biz elə o məsələyə inşallah da istəyirdik toxunaq ki bu Həzrəti Məsumə Sələmullah Əleyhanın Quma gəlişi hicrət eləməyə haradan başlandı və ümumiyyətlə bu hicrətin səbəbi nə idi? Və ümumiyyətlə Həzrəti Məsumə Sələmullah Əleyhanın İslam yolunda və İslamın inkişafında atdığı addımlar haqqında da bir qədər yəni, məlumat verərdiniz. Bu hamı bilirlər ki İmam Rıza Aleyhisselam 200-ci ildə Mədinədən icbaren geldi Tus məntəqiyə, İran məntəqəsinə. Hicrətin. İmam Rıza Aleyhisselam. Bir ildən sonra hop, bu uşaqlıqdan Həzrəti Məsumə İmamızın yanında böyükmüşdü, darıxdı. İmam Rıza bir məktub göndərdi bacısına ki, sən Mədinədən hərəkət elə, gəl mənim yanıma, gəl Tusə. İmam Rızanın əmrinə Həzrəti Məsumə hərəkət elədi. Fəqət biz adlı hərəkət deyildi. Bir İmam-ı Məsum məsləhət bilib ki, İmam-ı Zahir məsləhət bilibdi ki, bu bacısı hərəkət edəyə. Onun üçün hərəkət elə bir karvan, bir qafilə hərəkət elədi ki, o qafilədə Həzrəti Məsumənin qardaşları, qardaşın oğladları böyük karvan hərəkət elədi, Mədinədən gəldilər Tus tərəfinə. Vəxti yetişdilər məntəqəyi Saviyə, ki, indi də hələ də var, o zaman Məmun o oranın hakiminə və xudəsə o oranın valiyinə məktub göndərdi ki, qoy məginən ki, bu karvan, bu qafilə Tusə yetişə. Hədəf nə idi? Bir imamızdan görüşmək idi. Ki, bacı istəyər qardaşın görə. Bu İslam aləmində iki bacı qardaş vaxtı çox onsiyyətli idilər. Bir İmam Hüseynlə Zeynəb-i Kubra əleyhissalamdır. Bir İmam Hüseynlə Həzrəti Fatimə Məsumə əleyhissalamdır. İkinci hədəf bu idi ki, Həzrəti Məsumə istəyirdi ki, İmam Rızanın imamətin və vilayətin təqviyyət və güclü eləyə. Onlar da bilirdilər ki, əgər bu karvan yetişə Tusə, vilayət və imamət güclənər. Onun üçün mani oldular və qoymadılar bu karvan hərəkət eləyə, qabağını saxladılar və qoşun bura hücum gətdi və çox qəmli dastan oldu. Ki, bəzi də deyirlər ki, o səbəb oldu ki, Fatimə Məsumə bu cavanlıqda ürək çartdıya və şəhidə bolə. Ki, hələ onu mən bu inşallah çıxışın axırında işarə edəcəm. Həzrəti Məsumənin o cürə ki, imamlar demişdilər, Quma gəldi və 17 gün Qumda əlavə qalanmadı. Orada həyatın dəyişdi. Bir Allah istədi ki, Qumda bir nur mərkəzi, bir mənəvi mərkəzi, bir mənəvi bayraq orada bərqərar ola. Yəni, şiənin güclü olmağı o məntəqədə Həzrəti Fatimənin məsumənin vasitəsinə oldu. Ki, vəxti orada dəfn oldu imamızların bacısı və imamlar da ziyarətinə təşviq elədilər. Az-az şiə və əhl-i vesibənlər orada güclü oldular. Bir mururlu zaman keçdi, orada alamlar yığışdılar bu məqbərənin ətrafına. Dini məktəblər və elmi məktəblər orada təsis oldu və indi bizdə şiədə əhl-i vesibənləri hər yerdə görürsən, dünyanın hər yerində cəmaat, dünyanın baxımı Əzim Əsumənin məqbərəsindədir və Qum şəhrin o ki, mərkəzi elmdir, ora baxırlar. O cəhətin bunu gəlməyi, həm elmi cəhətin şiə təqviyyət oldu, gücdə oldu, həm mənəvi cəhətin. Çox gözəl, Allah razı olsun, Hacı. Mən istəyərdim bir sual da sizin xidmətinizə ərz edəyəm ki, bax, əvvəllərə qeyd etdiyiniz kimi, sizin də qeyd elədiyiniz kimi, ziyarət olunur, yəni Həzrəti Məsumə. Onun qəbri, yəni ki, milyonlarla, bəlkə də hər il milyonlarla insanın yəni ki, ziyarətgahına çevrilibdir. Və ümumiyyətlə, o xanımın ziyarəti haqqında, ya ziyarətinin fəlsəfəsi haqqında və yaxud da onun öz şəxsiyyəti haqqında, ziyarət olunmalı olduğu haqqında
məsum imamlardan hər hansı bir hədis, hər hansı bir kəlam varmı? İmam Həzrəti Fatih Məsumun haqqında 3 imamla hədis nəql olubdur. İmam Cəfəri Sadiq əleyhissalamla, Həzrəti Əli ibn Musa Rıza əleyhissalamla və İmam Cavad əleyhissalamla. Və heç İmamızadənin haqqında bu cürə təkid olmayıb və tapşırılmayıb ki, ziyarətinə gedəsiniz. Biz çox İmamızada varımızdır. Mən hələ bir hədisi deyim, bir müqəddəmə olsun inşallah bəhsimizə. Bir gün bir əhl-i beyt sevən gəldi İmam-ı Sadiq əleyhissalamın məclisinə, daxil oldu, gördü İmam-ı Sadiq əleyhissalam balaca uşağıyla danışır. Sən neçə aylıq, bəlkə neçə günlük, hələ orada yazılmıb dəqiqən neçə günlük imiş, amma çox balacaymış, süt həmən uşaq. Danışır, o uşaq buna bir söz deyir, bu uşaqla bu cürə uşağa bir söz deyir. Bu biraz təəccübləşdi ki, gəldi də ağa, sən uşaqla danışsan, İmam buyurdu, xob, sən də gəl danış gəlin. Deyir, mən gəldim, o uşağa salamladım, o mənə cavabı verdi. Bəd o uşaq bu ağaya dedi ki, Allah sənə bir qız oğladı veribdi. Sən ona bir ad koyup sanki Allah o adı sevmir, adın değişki. Diye ben çok tecrübem çok oldu ki bu hem uşak danışır, hem benim sırrımı değil. Ben ki dememiştim ki Allah bana oğlat verip, dememiştim ki bu kızdı, adın ki dememiştim. Ben Allah bu adı sevmir, bu şeyi hardan bilir? Diye düz değildi. Allah bana bir kız vermişti, adın koymuştum. Ki ona demişdi adın dəyişkinə. Bəd dedim, bəd İmam-ı Sadiq əsan buyurdu ki, bilsən bu kimdir? Mənim gözəl balam, gözəl oğladım Musadır. Musa ibn Cəfər əleyhissalam. Bəd Həzrət buyurdu ki, Allah bu uşaqdan mənə bir qız əta eləyəcək ki, adı Fatimədir. Ki, hər kəs bunu ziyaret eliyer, Allah ona cenneti ata eliyer. Ve imam bir şeyde elabet buyurdu ki, bu kızım, benim oğladım Qumda defin olacak. Ve Qumun da çok mukaddes topraktı ki, imamlar ona çok təkid ediblər və onu qidasətin dünyaya bindiriblər. Bax, biz heç ölkəni tapanmarıq ki, üç dənə şeyi müqəddəs olsun və əhləbəyt onları təsdiq eləyələr. Bir o şəxs ki, orada dəfn olubdur, bir o topraqdır, bir o toprağın cəmaatıdır. Məsələn, Kərbəla çox müqəddəs yerdir, Tus çox müqəddəs yerdir, təsdiq olunubdur. İmamlar dəfn olub orada, təsdiq olunubdur, amma oranın cəmaatı təsdiq olunubdur. Yəni, söz deyilməyibdir. Amma Qumun haqqında, həm Qumun cəmaatında, həm o toprağında və həm o şəxs ki dəfn olunubdur, üç dəstə, üç qrup bizim hədis varımızdır. Ki, hədisdə var ki, bir gün Reyn cəmaatı gəlmişdirlər İmam-ı Sadiq əleyhissalama, dedilər, amma biz Reydən gəlmişik. Ağa buyurdu ki, mərhəbən bi ixvani naf bi qum. Əhsən, bərək Allah bizim qardaşlarımıza ki, qumda qalırlar. Dedim, ağa biz reydən gəlmişik. Həsəb edək ki, ağa biraz səhv edibdir. Ağa biz reydən gəlmişik. Ağa buyurdu ki, mərhəba, əhsən bizim qardaşlarımıza ki, qumda qalırlar. Üçüncü dəfə deyir, ağa biz qumdan, reydən gəlmişik. Ağa yenə təkrar edədim. Bəd Həzrət buyurdu ki, bilirsiniz ki, o məşhur hədis var ki, İmam-ı Sadiq əleyhissalam buyurdu ki, Ələ innə lillahi hərəmən və huvə Məkkə, Allahın bir hərəmi var, o da Məkkədir. Və Ələ innə lirəsulillah hərəmən və huvəl Mədinə. Peyğəmbərimizin hərəmi var və o Mədinədir. Ələ innə ləəmiril müminin hərəmən və huvəl Kufə. İmam buyurdu ki, əmirəl müminin hərəmi var və o Kufədir. İndikəli Nəcəf və Kufə. Və əmma
lena haremen ve inne lena haremen. Biz Ehl-i Beyt'e bir harem var ve o kumdu. Harem olmanın neyi sebebi nedir? İmam buyurdu ki bu mentegede, bu toprakta bir oğlad, bizim oğlanlarımızla orada defn olacak. Ki bir güzel imamın sözü var ki buyurdu ki تُقْبَزُ ف۪يهَا اِمْرَأَةٌ مِنْ وُلْدِي. Benim oğlanlarımın biri orada hayatını değişecek. İsmuha Fatime bintu Musa. İmam sahibi buyurdu ki benim oğladım ki adı oğladımın kızı ki adı Fatime'di kumda hayatını değişecek. تَدْخُلُوا بِشَفَاءَتِهَا شِيَتِ الْجَنَّبِ اَجْمَعِهِ. Ki bütün Şiiler onun şefaatine cennete dahil olacaklar. Bu türlü kelam herkesin hakkında değil mi? O meqama yetişipti ki herkes onun ziyaretine gider. Allah ona cennet verir. Onun şefaatine Şiiler cennete dahil olurlar. Belki eşitirsiniz Mirza-i Qumi çok büyük ve değerli Şiiyenin alimleridir. Ki inşallah gelen kısmet oldu. Teşrif yapardınız ziyarete. O bir mekbelesi vardı. Bir kabristan, Şeyhan mekbelesi var. Orada bir mekbelesi vardı. Herkes bir haceti var. Hacet istiyor. Gede o orada bunu vasıta edilir ve hacetini de alır. Adı Mirza-i Qumi'dir. Mirza-i Qumi'ni yukarıda gördüler. Dediler Mirza-i Qumi, biz eşitmişiz ki Hz. Məsumə kıyamətdə biz Qumiləri şefaat edəcək. Bu söz düzdür. Bu hadis düzdür. Mirza-i Qumi yukarıda ağa vurmuşdu ki Qumilərin şefaatini Allah mənə tapşırdı. Hazreti Masum'a bütün Şiilere kıyamette şefaat edilir. O makamı çok bundan yukarıdır. Yüksek makam fakat onda vardır. Kumuların şefaati Allah bana tapşırıbdır. İmam Rıza Aleyhisselam buyurdu ki eğer herkes benim bacımı kumda ziyaret ediyor, Allah ona cennet ata ediyor. İmam Cevad Aleyhisselam buyurdu herkes men zara zaren ma'sumete be qum, herkes Hazreti Ma'sumeni qumda ziyaret edilir, Allah ona cennet ata edilir. Bu meneviyyat ve bu ziyaret sebep olubdu ki dünyanın her yerinden her Müslüman Şia gelir, Sünni gelir, gayrimüslüman gelir ve bu meneviyyatdan istifade edirlər ve bəhrəmənd olurlar. Yani ama şu mühendis olsun, mən bir sual da istəyərdim sizə, zəhmət verəm və sizə ünvanlayam ki, Hazreti Məsumə Sələmin Əleyhanın dünyadan getməsi haqqında, vəfatı haqqında hər hansı bir tarixi fakt məlumat var mı? Ərz və xidmət ki, Hazreti Məsumə, necə ki, ərz elədin, Mədinədən ki, hərəkət elədi, gəldi və Saviyə yetişdi. Orada bunlar hakimiyyət bile mani oldu ve koymadılar ki Hz. Məsumə imamıza yetişə ve Tuz tarafına hareket edə. Orada bunların koşunları hücum getdiler ve bir muhtesel muharebe oldu ve her ne yakın kardeş veya kardeşlerin oğlanları vardı, o da şehit oldu. Çok gəmli gün idi o gün Hz. Məsumiyyə, Fatıma-i Məsumiyyə. Ve orada Hazret hastalandı. Hala sebebi ne de hastalandı? İki sebep deyiblər. Bir elə o qəmlər ki ürəyinə düşdü, gözünün qabağında kardeşlerin şehit elədilər. Yaxın əqvamı şehit elədilər. Heç kəs qalmadı. Oğlanlardan ve kişilerden heç kəs qalmadı. Bu büyük qəm idi. Hz. Məsumənin ürəyində. Hz. Məsumə 28 yaşı var idi. Çox cavan idi. Bir səbəb bu idi. Daha hərəkət eləyənmədi. Daha musafirətin eləyənmədi davam verə. Bəzi mühəqqiqlər deyiblər ki, tarixdə ki, biraz təhqiq ediblər və dərinli tarixə baxıblər, mutaliyə ediblər. Deyirlər ki, orada hakimiyyət tərəfindən bir qadın gəldi
bir zəhərli yemək Həzrə Məsumiyyə verdi və orada zəhərlədilər Həzrə Məsumiyyəni. Bu cisminə təsir qoydu, da musafirəti eləyəmədi davam verə. Onun üçün soruşdu ki, quma nə qədər qalıbdı? Dedilər, 60 fərsəx, təxminən 90 kilometr olurdu. Dedi, məni quma aparırız. Əlbəttə özü eşitmişdi, o alimə idi, mühəddisə idi. Bilirdi ki, qeybdən və xəbəri vardı, atalarını eşitmişdi. Dedi, məni quma aparırız. Qumların böyükləri Musa ibn-i Xəzrəc bildi ki, Həzrə Məsumə sahabədə qalır. Özü gəldi. Gəldi, iftixarlə piyada bu minikin əlini aldı, piyada ta quma gətirdi və öz evində məskünləşdirdi Həzrə Məsuməni ki, indi bir mütəbər və məşhur məkandır, deyirlər Beytun Nur, Nur evi. Həmin evi. Həmin evi. İnşallah əgər getdiniz quma, o xiyaban var, xiyaban Əmmar Yasi küçə var, Əmmar Yasi küçəsi, orada bir balaca ev var ki, Həzrə Məsumə 17 gün o evdə ibadət elədi. Bu 17 gündən sonra həyatın dəyişdi. Amma Həzrə Məsumənin gəlməyi və quma daxil olmağı çox gözəl dastanı var və inşallah onu ərz edəcəm ki, vəxti ki Həzrə Məsumə quma daxil olanda qumun cəmaati bilirsiniz da, qumun cəmaati əvvəldən şiə edilir. Bəzi mənatıq İranda məzhəbləri əhl-i sünnət idilər. Az-az əhl-i beytinə əhl-i beyti tanıdılar və şiə oldular. Amma qum əvvəldən şiələrin mərkəzi idi. Və Həzrə Məsumə bilirdi ki, bir məntəqəyə gedir ki, onlar o məntəqədə şiələr yaşayırlar. Qumlar getdilər istiqbala. Qumlar tamamən töküldülər şiə. Kişi, qadın getdilər istiqbala. Çox əzəmətlə və çox hörmətlə Həzrə Məsuməni istiqbalına getdilər, qarşıladılar, gətirdilər və ehtiramla orada yerləşdirdilər və 17 gündən sonra Həzrət həyatını dəyişdi. Mən bir nöqtədə deyim ki, Həzrə Məsumənin məqbələsində fəqət Həzrə Məsumə yoxdur. İmam-ı Cəvad əleyhissalamın bir qızı vardı, adı Ümmü Muhammed idi ki, orada dəfn oldu. Üç dənə İmam-ı Cəvad əleyhissalamın qız nəvələri orada dəfn olublar. Adları Meymunə bint Musa, Bureyhiyyə bint Musa və Ümmü Muhammed ki, bunlar İmam-ı Cavadın nəvələri idilər ki, orada dəfn oldular və iki dənə də bunların kənizləri vardı ki, orada dəfn oldular. Vəqti bir ziyarət gedirik, iki imamın qızı və iki dənə də nəvələrindən orada dəfn olubdur ki, bir müqəddəs yerdir ki, Allah ziyarəti inşallah hamımıza qismət eləsin. Mən son olaraq sizdən rica eləyərdim ki, o Zəfər xanım Məsumə Sələmullah Əliyanın kəramətlərindən də verib hörmət tamaşaçılarımıza və bizlərə deyərdiniz, yəni, xoş olardı bizim üçün. Əlbəttə, kəramətlər çox deyilibdir və kitablarda yazılıbdır. Mən var, indi ucuna yadıma gəlir, bir ikisin qıstəsini deyim və çox sözü uzatmayaq. Həzrə Məsumənin kəramətləri çoxdur. Həzrət Ayətullah Uzman Mərəşi Nəcəfi Rəhmətullah ilə ki, o böyük alim idi. O deyirdi, mən bu iftixarım var bu aləmdə 60 il süb namazını Həzrə Məsumə hərəmində qılmışam. Bir gün tərk etmədi. Özü deyir ki, mən atam İmam-ı Zamanə istəmişdi ki, Fatimə-i Zəhranın qəbri ona bilindirsin. Deyir, mən onun oğladıyam, biz seyirik. Niyə gələk bilməyək anamızın qəbri harada? Deyir, 40 gün ibadət elədir, riyazət çəkdi. 40 gündən sonra İmam-ı Zamanın
görüşdü. İmam buyurdu ki, bu anamızın əmridir, bu olmaz. O istəyib ki, qəbr gizlinin qala fərzini məhdi gələ. Əgər istəyirsən, o fəzilətləri ki, anamızın ziyarətində dərk eləyəsən, get qumə və Həzri Fatimə Məsumanın ziyarətinə get gələn. Onun üçün Həzri Aytol Məşik atası gəlir İrana və oğlu ki, Aytol Seyyid Şahabuddindir, 60 il özü deyir, mən hər gün gələrdim imamızın ziyarətində. Və özü deyir ki, mən bir gün yuxudaydım, gördüm, yuxuda kapını çalırlar. Dedim, nə xəbərdir? Dedir ki, Həzri Məsumə deyir, gəl mənim zahirlərimin dadına yetişkinə. Yolda qalıblar, eşikdə qalıblar. Yuxuda mənə dedilər. Deyir, mən yuxudan durdum, dedim ki, bu yuxu düz yuxudur da. Durdum, getdim, hələ bir gördüm, bəli. Pakistanlar, zəvvar gəlibdir, qışda yetişiblər quma, qış idi. Qumu da bilirsən, bu qışı çox, bu sərinliyi sümiyə daxil olur. Bu da qalb eşikdə, kapı qufullanır. Sərt kesir yəni. Hə, çox sərtdir, sərinliyi çox çətindir. Deyir, qalb eşikdə. O zaman hərəmi gecələr bağlayardılar. Nə hotelləri var, nə yerləri var. Həzri Məsumə gəlib yuxuya dur mənim zahirəmə yetişkinə. Ay mələşi deyir ki, mən istəyirdim qızımı evləndirəm, deyir, istəyirdim cəhizi alam. Deyir, çox çətinliyə düşmüşdüm. Bilirsiniz, Ayətül Mələki Nəcəfi çox zəhmət olub İslam'a. O böyük kitabxana ki düzəldibdi, öz zəhməti ilə o kitabxananı düzəldibdi. Pul alardı, məyyətlərin namazın, orucun, namazı qılardı, oruçlarını tutardı, kitab ala, kitabları saxlaya. Bu ağa heç vaxt Məkkəyə getmədi, müçsəyid idi, mərcəyə təqlid idi. Heç vaxt müstəti olmadı, varlı olmadı. O yüzden istedim kızımı evlendirem. Bir pulum yok idi. Gittim her Məzri Məsumiyyə. Şikayetlendim ki, Bibi Can, niye bize bakmasın? Mən ki sənə qulam, dinə qulam, sənə xidmətin deyəm, mən niyə bizə baxmasam? Biraz, deyil, biraz gileyləndim. Bəlkə insan təsəvvür ki, bir də ədəbsiz danışdım, o cür deyil, ədəbsiz danışdım. Gəldim evdə və dincəlidim, mənə yuxu apardı. Yuxuda gördüm, getmişim hərəm Həzri Məsumənin hərəminə. Deyil, Həzri Məsumənin üzün gördüm. O deyir ki, ben anam Fatimə Zəhranı yuxuda görmüşdüm. Deyir, gülüm, şəkilləri eynidir. Həzri Məsumənin şəkili, üzü, eyni Fatimə Zəhra salamında reyhadır. Çünkü ikisini de görmüşdüm, birbirine bənzərim, gülüm, eynəmdir. Deyir, yuxuda mənə dedi ki, Seyyid Şahabuddin, hala gəlirsən bizdən giləylənirsən. İndiyə qədər biz nə baxıq səni? Tək qoymuşuq, səni buraxmışıq. Sən hər ləhzə bizim sənə, bizimiz sənə inayətimiz olubdur, məhəbbətimiz olubdur. Narahat olma, müşkilin həll olur. Deyə yuxudan durdum, həm biraz utandım ki, niyə bu cürə danışmışam və giləylənmişəm. Deyə ondan sonra həll oldu müşkilim, tezliqə mənə şey elədilər. Bu çeydən çoxdur. Mən bir dənə alabar, o, bir yaxın dostum var, Seyyiddir. Deyir, mən ev almışdım və evin xatirinə borc almışdım. Deyir, 50 min tümən bir qəssabdan borc almışdım bir aylığa. Ya bir aylığa, iki aylığa. Deyir, getdim bir dənə bir mağazana qəssab edib, 50 min tümən aldım. O zaman 50 min tümən çox pul idi. Demişdi, o məsələn, iki aylığa pulu verirəm. İki ay keçdi, gördüm, pul gəlmədi də. Bu da qəssabdır, gəldi, dedi, ağa, mənim pulumu ver gələn. Mən də avrumdan qorxurdum, dedim, qışqırar, avrumu aparar, bir avru olurlar. Dedim, hara gidiyorum, dedim, hərəm Həzri Məsumə. Onun adımız ləqəbədi deyirlər, Kərimə-i Əhl-i Beyt. Necə ki, İmam Həsən deyirlər, Kərimə-i Əhl-i Beyt. Kərim o kəsə deyərlər ki, öz malın verər, özün çətinliyə salar, öz malın verər kasıbə. Möhtacə verər, özün çətinliyə salar. Deyir, getdim, dedim ki, Bibi Can, mən
Bilsen ben de seyyidem de peygamber olardı ya. Benim boşdu. Abram xətərə düşübdü. Az qalıb bir abrı olam. Mənim kəsim yoxdur. Bu cür danışırdım. Elə zərif tutmuş danışırdım. Bir də ağa gəldi mənim yanıma dedi ki, bu pul al yine. Demə aldım, say görüm. Say mənə pul aldım. Zərifdən biraz uzaqlaşdım. Vurub o da pul saydı. Günüm 30 min tüməndi. Bu hərəmə tərəf qayıtdım dedim ki, bürəm dedim ki, bibi, mən 50 min borcum vardı. Bu 30 mindi. 20'si neyneyim? Bir de bu cüre kelep dedi neyneyim? Bir tane asiyet geldi ruhani. Dedi ne kadar pul ihtiyacım var? Ne kadar azdı? Dedim 20 min. Cibinden çıkarttı 20 min ben bana. Defelerle olurdu ki Qumda ders okuyan terebeler her müşkilatları olur. Her problemi olur. Gel Hz. Masumiye. Vasıta elinle. Hz. Masumiye'nin hayatına. Müşkilatlarına bakır ve problemi her olur. Bəli. Çün Hz. Masumiye'nin vefat günüdür. Ben de istedim bir qeyd eləyəm bu matemli hadisiye. Ben de təsliyyət deyirəm Hz. İmam Rıza Aleyhisselam'a ki bu cürə bu dünyada, bu aləmdə bacının qəmi ürəyinə düşdü və bütün əhl-i beyt sevənlərə təsliyyət deyirəm. Böyük alimlərə mən təsliyyət deyirəm. Hz. Məsuma o cürə ki, elə qeyd elədim, 17 gündən əlavə Qumda qalmadı və Həzrət dəfn olundu. Elə Qumda. Hz. Məsumanın vəfat günündə Qumda bir deyilə böyük qoğa, böyük həyəcan oldu. Qumlar bildilər ki, büyüğümüz həyatın dəyişibdir, çox etirafladılar. Bu cənazəni günüzdə təşkil elədilər və gətirdilər indiki yerdə ki, bir böyük məqbərə idi orada. İstədilər ki, bastıralar, elə cənazəni yumuşdular. Kəfənləmişdilər, istəyirdilər namaz qılarlar və dəfn eləyələr, bir yaxın, bir məhrəm insan tapmadılar. Diqqət elə çox çətindir ha. Bir xanım Mədinədən gəlibdi, heç kəsi qalmayıbdı. Bir məhrəm ona qalmayıbdı. O ki, tək gəlməmişdi ki, təkinə gəlməmişdi ki. Qardaşı var idi, yaxın əqvamı var idi. Bu bilinir ki, heç kəs orada qalmamışdı, hamısı Sava şəhərində şəhid olmuşdular. Bir dənə mümin qoca kişini tapdılar ki, gəlsin bu bədəni dəfn eləsin. Elə bu gəldi bu işə başlaya, gördülər iki nəfər atla gəlirlər. Çox heybətli, əzəmətli gəlirlər. Və cəmaat da bunu görəndə bu cürə o onun hörmətinə yolu açdıran güdürə iki nəfərdir, çox nuranı insan, bura tanımırdılar. Amma deyiblər, biri biraz yaşlı idi, biri nocavan idi, uşaq kimi idi. Hələ bura kim idilər, bilinmədi. Amma bəzilə deyirlər, bəlkə o yaşlı İmam-ı Zahir Aleyhisselamıymış və o nocavan İmam-ı Cəvad Aleyhisselamıymış ki, iki imam deyirlər, gəldilər birbirinin dəfninə, cəmaat bunun hürmətinə çəkildilər kənara və gəldilər, namazı qıldılar və bu bibiyə dualarını dəfn elədilər və cəmaatı tərk etdilər və çox qəmli gün idi Qumlilərə və indi biz əhl-i beyt sevənlərə ki, biz tarixdə bu cürə şey ki, biraz buna yaxın olu eşitmişik. Biz iki qacı bardaş tanıyırdıq ki, çox bir-birinə unsiyyətləri vardı ki, bir dəfə də qeyd elədim. Amma bunların bir hadisələr biraz ixtilaflıdır, müxtəlifdir. Mən bir gözəl farsı şeir bu iki bacının haqqını deyinibdir, mən bir işarə eləyim, bəlkə bir o musibətə də bir işarə eləyim. Deyir, Du alam dər cəhan məzlumə başəd, yəki Zeynəb, yəki Məsumə başəd. Deyir, bu aləmdə
iki bacı var ki, ikisi de məzlumədirlər. Biri Hazreti Zeynəbdir ve biri de məsumədir. Yeki duxt əmirəl-müminin əst. Yeki məsumə-məsumə-i mehnət qərin əst. Deyib, biri əmirəl-müminin qızıydı və biri de qəmli insan Hazreti Məsumə idi. Yeki iffət bovəd ayinədarəş, yeki iffət bovəd ayinədar, ismət bovəd pərdədarəş. یکی خورشید عالم تاب اسمت، یکی آموخته آداب اسمت. بله ببینه بنزیر و دیر، بعد یه چیز بله که دیر که یکی نور دل زهرای اطهر. بیر فاطمه زهرانه بیر گدل و نورلی اولاده ده. یکی دستگل موسف نجف، بیر ده موسف نجفن گل قزیده، بعد دیر یکی نام حسین ورد زبانش، یکی هجر رضا آزرد جانش. دیگه بیری حسین حسین دیگه جان ورده و بیری در رضا رضا دیگه جان ورده. نه بو ایکی باجه ایکی حرکتلر اولوبده، ایکیسی ده هجرت ریبلر، سفره گدیبلر. زینب کبرا امام حسین خاطرانه کربلادن شامه گدیبده و حضرت معصومه ده امام زمان خاطرانه مدینه دن قومه گرفته. یکی دیوانه عشق حسین است، یکی بر فاطمه نور دو عین است. ده بیری امام حسین عاشق ده و بیری امام زمان عاشق ده. یکی بهر برادر شد مکدر، یکی میسوخت از هجر برادر. ده ایکی ده قمه وارده. بیری kardeşinin hicranında kardeşi şehit oldu, ondan sonra çok gamlı oldu. Bir de kardeşinin firagında çok yüreği yandı. Yeki der mektele hun roze kandı. Yeki aşkez yeki aşkez bunu mucgan fişandı. Diye bir bacı mektelde geldi. Kardeşinin cenazesi yanında yaş töktü. Deyir, bəli, bu bacılar bir fərqdə vardı ki, Kərbəlada qardaş şəhid oldu, bacı ona yas tutdu, onun matəmində ağladı. Amma burada əvvəl bacı həyatını dəyişdi, qardaş gəldi, bacının matəminə yaş döydü. Yeki dər məxtəli xun rovzı xandı, yeki əşk əz bunu mucqan fəşandı. یکی خانده نماز شب نشسته، یکی گردیده از غم زار و خسته. ده ایکیسی ده خسته لندرر، یرغون oldular. بیری سفرده شام سفرنده، کوفه سفرنده اترا اترا نمازن قرپده، ده اونده گج قالمده، قوه قالمده. بیر ده گلده قونده 17 گن عبادت الده غم حالتینه. یکی خانده نماز شب نشسته، یکی گردیده از غم زار و خسته. و آخرین سوژه بود اولین که بیز یکی دنه اهل بیت تاریخنده فاطمه مز بود که اولاد ده تشی، اولاد حیاتن دایشتیلر. اون بیش از همیم و الله تن استیل که حضرت معصومانن و فاطمه زهرانن شفاعتی بیز شامل رسن. فاطمه زهران بیک اهل بیتین آلالاری حیاتن دیشتی اما اونو تشییع الیمدیلر. اونلاری گیجه تشییع الیدیلر. گیجه دفن الیدیلر. گیجه باستردیلر. اما بو ده بیر فاطمه ایدی. قومده قومیلر چوق حرمت ساقلادیلر. گونوز تشییع الیدیلر. قادن جوان همی گلدیلر. ای کاش قومون جماعتی مدینه ده اولسیدی اولیدیلر و گل قویمیدیلر که فاطمه زهرا قریبانه دفن اولیدی. السلام عليك يا بنت رسول الله، السلام عليك يا بنت فاطمة وخديجة، السلام عليك يا بنت أمير المؤمنين، السلام عليك يا بنت موسى بن جعفر، يا فاطمة اشفعي لي في الجنة. آمين إن شاء الله. çok sağ olun Hazır Allah. إن شاء الله sizden razı olsun biz de. Sonda söz təşəkkürümüzü bildiririk ki, daha bizim verilişimizə
dəvətimizi qəbul edədiniz, gəldiniz və gözəl sözlərimizdən və nurani kəlamlarınızdan bugünkü verilişimizə nuraniyyət qatdınız. Və Allah xanım Fatimi Məsumə Sələmullah Əleyhənin haqqında bizlərə doğru məlumat verdiniz. Çox sağ olun, Allah razı olsun. Bəli, hörmətli tamaşaçılarımız, bugünkü verilişimizin də sonuna yetişdik. Mən sonunda istəyərdim Allah Tağladan belə bir dua edəyəm ki, Allah mütfaqın inşallah dünya bu ahirət bizləri və sizləri hər birimizi əhl-i bit qapısından ayrı salmasın. İnşallah dünyada o xanımın ziyarətini və ahirətdə işləsə inşallah şəfayətini hər birimizə nəsib o qismət edəsin. Çox sağ olun, növbəti verilişlərdə görüşmək ümidi ilə. Əssalamu aleykum və rahmetullah.